Pasiyentimiz 5 ay bundan öncə Dr. Vaqif Abdullayevə müraciət etmişdir saç tökülməsi ilə bağlı. Dr. Vaqif Abdullayev diaqnoz olaraq androgen alopesiya təşhisini qoymuş və saç həkimi pasiyentimizə məsləhət görülmüşdür. Saç həkimi olunduqdan sonra pasiyentimizin saçları sıxlaşdırılmış və daha yaxşı bir nəticə əldə olunmuşdur. İndi hal-hazırda doktor pasiyentimizə mezoterapiya olaraq məsləhət görübdür. Saçların daha yaxşı qidalandırılması üçün.